فرمونو تکون نده، آروم آروم بیا. فان خیلی هم خوب اومدی، یه بدن میون میاد. آروم آروم گل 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 گل. احسن، خط بعدی. Oh, gel Mayedem. Ey qeyde bilin qeyd. Niye? Vəsət tek deyə deyə gələcək ha. Budur mu? Bir ağa, bir ya baba, bir ya, bir ya. Sökdü. Thank you.